Bismillahirrahmanirrahim. Salam uşaqlar. Necəsiz? Mən yaxşıyam. Ümid edirəm ki, siz də yaxşısınız. Mən Məsumə, yeni proqramla sizinləyəm. Uşaqlar, mənim verilişlərimi bəyənirsiniz? Hə, uşaqlar, mən keçən dəfə sizə bir sual verdim və dedim ki, Allah Taala yeri, göyü, səmanı, buludu, ağacı, gülü nə üçün yaradıbdır və kim üçün yaradıbdır? Mən istəyirəm ki, sizə bugün bu haqda danışım. Uşaqlar, gəlin birlikdə baxaq görək, Allah Taala bunların hamısını nə üçün yaradıbdır? Günəşi məsələn, günəşi nə üçün yaradıbdır? Günəşi yaradıbdır ki, istiliyi ilə yerə fayda versin və nurunu saçsın. Buludu yaradıbdır ki, lazım olanda yağış yağsın, bitkilər, çiçəklər, ağaclar canlansın və heyvanlar bitkilərdən yesin, süt versinlər. İnsanlar da, yəni biz də onlardan istifadə edək. Uşaqlar, mənim sizə bir sualım var. Biz buludu yarada bilərdik, heç göydən yağış yağdıra bilərdik, otları yarada bilərdik, heyvanları yarada bilərdik, əlbəttə ki, xeyr. Uşaqlar, bizim gördüklərimizi, hər şeyi, ağacı, buludu, yeri, göyü, səmanı, ağac, bitkini, bitkiləri, gülləri və bizi də Allah yaradıbdır. Allahın yaratdığını heç kim yarada bilməz. Yeri, günəşi və buludu, səmanı Allah bizim üçün yaradıbdır. Uşaqlar, bizim zamanımızda elm inkişaf edibdir. Heç bu gördüklərimi, dediklərimi heç elm yarada bilər. Uşaqlar, əlbəttə ki, xeyr. Bunların hamısını gördüklərimiz tək Allah yarada bilər. Uşaqlar, mənim sizə bir sualım var. Sual budur ki, bütün bunları, dediklərimi Allah bizim üçün yaradıbdırsa, bəs bizi kim üçün yaradıbdır, bizi nə üçün yaradıbdır? Uşaqlar, Allah bizi çox sevir, Allah bizi çox gözəl şəkildə yaratmışdır. Biz Allaha şükür etməliyik, Allaha dua etməliyik, yaxşı işlər görməliyik, pis işlərdən uzaq olmalıyıq, yaxşı insan olmalıyıq, yaxşı insan gözəldir. Uşaqlar, heç bilirsiniz necə şükür edə bilərik? Bəzən biz Allahım sənə çox şükür deyirik. Bəzən də namaz qılarıq, şükür edərik, oruç tutarıq, Allaha ibadət edərik, yaxşı işlər görərik, pis əməllərdən uzaq durarıq. Uşaqlar, onlar Allahın gözəl adlarıdır. Onların yarısında siz valideynlərinizdən öyrənə bilərsiniz. Gəlin birlikdə sayaq və tərcüməsində deyək. Allah bütün gözəl sifətləri özündə ehtiva edən, Əl-Xəbir, hər şeydən xəbərdar olan, uşaqlar, Allah hər şeydən xəbərdar olur. Əl-Qəfur, günahları bağışlayır. Uşaqlar, biz tövbə eləsək, Allah bizi bağışlayır. Qazil Hacat, hacətləri verən, uşaqlar, biz nə arzumuzu istəsək, Allahdan istəsək, Allah bizim arzumuzu həqiqət edəcək. Əl-Bəsir, hər şeyi görən, uşaqlar, Allah indi bizi görür və hər şeyi görür. Əl-Əlim, hər şeyi bilən, uşaqlar, Allah Taala hər şeyi bilir. Əl-Qədir, yenilməz qüdrət sahibi, uşaqlar, Allahın gücü çoxdur və Allah istədiyini edə bilər. Əl-Əlim, hər şeyi bilən, uşaqlar, Allah Taala hər şeyi bilir. Əl-Xaliq, yaradan, uşaqlar, hər şeyi Allah yaradıbdır. Uşaqlar, istəyirsiniz sizə bir gözəl şeir oxuyum. Yaradıb bizi Allah, Rəhman-ı Rəhim Allah. O müdürükdür, o qadir, o alimdir, o adil. Yeməz, içməz, yuxlamaz, göz qüdrəti azalmaz. Zülm etməz heç kəsə, ruzi verər hər kəsə. Anadan da mehriban, odur bizlərə inan. Nimətlər verib bizə, yaradıb gündüz gecə. Bir
məqsəd var əlbət, İstər bizdən ibadət, Gəlin ibadət edək, Allaha doğru gedək, Allah sevirsə bizi, biz də Allahı sevək. Uşaqlar, verilişimiz sona çatır, gəlin birlikdə dua edək. İlahi, sənə çox şükür, ilahi, atanamızı canı sağ elə, ilahi, atanamızı bizə çox görmə, sənə çox şükür, sən bizə neymətlər vermişsən. İlahi, bütün xəstələrə şifa ver, xalqımızın başını uca elə, bayrağımızı həmişə dik dur, vətən yolunda əskərlərimizi qoru, ilahi, şəhidlərimizin ruhunu şad elə. Müəllimlərimizin canı sağ elə, onlar bizə çoxlu dərs keçiblər, yazmağı, oxumağı öyrədiblər. İlahi, İmam Zaman ağamızın zuhurunu tezləşdir. Amin, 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 ya Rəbbəl aləmin. Sağ olun, Allaha əmanət olun, hələlik. Hüseyn, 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 Hüseyn.